Mən onu apardım mühafizə xidmətinə qoymaq istədim. Mən dedilər ki, o yaramır. Bu 44 gün müharibədə nə yaxşı o gedə bildi, ağır arteriyada işləyə bildi. İndi bir dənə boş, tapança, qutusuna gücü çatmayacaq. Kanalımıza müraciət edən Ağsu rayon sakini Nazim Mehdiyev deyir ki, onun oğlu Rəşid Mehdiyev mühafizə xidmətinə işlə təmin edilməsi barədə müraciət etsə də, Nazim bəyə oğlunun sinəsinin qabağa və burnunda isə çəpər əyriliyi olduğu deyiblər. Nazim bəy isə oğlunun ağır artilleriyada xidmət etdiyini və hərbi xidmətə yararlı olduğunu bildirib. Məsələ ilə bağlı şəhər icra hakimiyyətinə müraciət edib, başçı ilə görüşmək istəsə də onu Mavin qəbul edib və Mavin də onun oğlunu heç bir işlə təmin edə bilməyəcəklərini deyib. Şikayətçi üzünü ölkə başçı İlham Əliyevə tutaraq oğlunun işlə təmin edilməsi barədə kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video sujetdə. Mən Mehdiyev Nazim Rəşidoğlu, Ağsu rayon Qaraqaşlı kəndində yaşayıram hal-hazırda və mən oğlumla işi barədə və icra nümayəndəsinə, icra hakimiyyətinə xəbərdarlıq elədim. Dəfələrlə də getdim və oğlumu işlə təmin edim. Və mən icra hakimiyyətinin özünü görəmədim və müavinlərdir ki, hələ işimiz yoxdur və mən bunlara belə müraciət elədim. Dedilər, yox, onun vayni biletində çepi var. Nəm sinə qabağadır, bırın çəpər əyirliydi. Və sonra mən yenə qayıtdım, gəldim mühafizə xidmətinin rəisinin yanına. Və mən ona dedim, dedim Nazim, valla mənlidir, bankomat vurulan peçatdır. Bunu mən işə götürə bilmərəm. Bizim müraciətimizdir. Mən də müraciət edirəm prezidentimizə. Və sizlər də çox sağ olun ki, gəlib çəkiniz. Və bu işlə maraqlansın. Hər 5-ci gün icranın öz qəbuludur. Özü qəbul eləmədi. Mən şəxsən getdim, özü qəbul elədi. Qəbul elədilər, müavin qəbul elədi. Sənan müəllim var, o qəbul elədi. Dedim, dedi Nazım, valla biz işə baxmırıq. Nə kamxoza baxa bildik, nə JK baxa bildik. Onlar hərəsi özü işi götürür. Ora gedirsən, deyirlər, icra götürür. İcraya gedirsən, deyir, hərə özü götürür işi. Bəli, boş-boş vədlər. Elə yol ölçürük bu hissidə, aşağı, yuxarı.